Xanımlar və cənablar, xanımları qarşılayın. Həqiqət İldırımlı! Və çox, mən çox maraqla gözlədiyim döyüşlərdən biri gəlir. Xanımlar döyüşəcək. Xanımlar döyüşəcək. Xanım olsalar da zərbələri çox ağır olanlar. Həqiqət İldırımlı və gözəl Zutova. Aslında Gözəl Zutova adı Azərbaycan idman həvəskarları. Mən deyirim ki, fəqirlər yaxşı tanışdı. Sözü yaxşı mənasında məşğul olmadığı idman növü qalmayıb. Güləş, cido, sambo. Hamısını da özünü sınıb. Bəli, hamısını özünü sınıb. Həqiqət İldırımlı haqqında o məlumatlar, yəni o qədər çox deyil, ilk döyüşünə çıxacaq. Debüt edəcək. Debüt edəcək, yəni peşəkar MMA yarışlarında. 40 yaşı var xanımın, 77 kiloqram çəki dərəcəsi. Yəni bu döyüşün kateqoriyası yarım orta dərəcəsi. Və onun rəqibi Gözəl Zutova. Gözəl Zutova isə 7 döyüş keçirib, hamısında qalib gəlib, 35 yaşı var, 160 cm boyu var, 75 kg çəkisi var. Yusif Fight klubunu təmsil edir, Unified üzrə 3 qat dünya çempionudur və eyni zamanda MMA üzrə Ultimax turnirinin kəmərinə sahibdir. Sambo üzrə ölkə çempionu, judo üzrə ölkə çempionatında mükafatçı olub, güləşdə məşğul olub, güləş ürəkdə daxil yarışlarında qalibə mükafatçısı olub və budur Gözəl Zutovanı görürük. Görək bu döyüşlər halda. Favori təbii Gözəl Zutovadır, yəni bunu döyüş öncəsi, yəni bərbaşdan desən, yəqin ki, tamaşaçılar razılaşarlar, amma ring sürprizləri sevir. Gözəl Zutovadan güləş və məşğul olduğu zamanlarda bir müsahibəm var idi. Çox yaxşı xatırlayıram ki, belə bir şey demişdi ki, arzum Zaqatalaya gedib orada güləş məktəbi açmaqdır. Amma yəqin ki, indi bundan sonra MMA məktəbi açar. Baxaq görək, həqiqətən maraqla gözlənir. Çünki yetəri qədər təcrübəli biridir. Mənə görə də şanslı, daha doğrusu, yəni, favorit tərəf. Bəli, favorit tərəf gözlənir. Nəzərə alsaq ki, güləş təcrübəsi də var, judo təcrübəsi var. Eyni zamanda yəni ən azından 7 döyüş keçirib MMA-də, qaydasız döyüşdə və çox üstünlüklər verir və qarşı tərəf isə debüt edir. Baxaq, təcrübəli rəqibindən. Və 4 məğlubiyyətlə həqiqət İldırımlı! Xanım idmançıların təqdimatını bir də aparıcımızın dilindən işləyək. Göykünci idmançısı, 35 yaşlı, 160 cm boy, 75 kilogram çəkili, 8 döyüşdən 8 qələbə ilə Yusif Fight Club döyüş klubunun təmsilçisi Gözəl Zutova. Belə, idmançılar təqdim olundu. Təqdim olundu. Təbii ki, bir daha gedirəm. Pandemiya səbəbindən qaydalara uyğun olaraq bu döyüşlər hələ ki tamaşaçıların iştirak olmadan keçirilir, amma əminəm ki, bu qadağalar aradan qalxdıqdan, karantin rejimi bitdikdən sonra tamaşaçıların iştirakı ilə hər şey tam fərqli olacaq. Tamaşaçılar buna %100 əminliklə buradan deyirəm və səbirsizliklə həmin o günləri gözləyirik ki, tamaşaçıların iştirakı ilə bu cür yarışlar təşkil olunsun. O zaman təbii ki, artıq tamaşaçı dəstəyi belə idmançıları daha da ruhlandıracaq. Hətta nəzərə alaq ki, artıq MMA-də də qadın döyüşçülərimiz var və onların da qarşılaşmaları əminəm ki, maraq doğuracaq. İstər-istəməz çox az hallarda bizdə, yəni MMA nəzərə götürəndə güləşdə var idi, judoda var idi, amma MMA-də bu cür təşkilatçılıqla çox az hallarda olan bir tərzdir və yaxud da döyüşlərdir. Baxaq görək, sonu necə olacaq? O gözləntiləri doğrulacaqmı bu döyüş? Baxaq görək. Bəli, Gözəl Zutova ilk ayaq zərbəsi ondan gəlir. Başlayır. Bu nə qədər davam edəcək? O üstünlüyünü istədiyi tərzdə çatdıra biləcəkmi? Amma hələ ki, güləşə cəhd eləmir. Yəni, hələ ki, zərbələrə üstünlük verir. O ehtiyatını saxlayır hələ ki. Bəli, hələ ki,
Bəlkə çox dərinə getmək istəyir bəlkə. Və yaxud da ki, hələ ki yoxlayır görək rəqibinin hansı tərəfləri var və yaxud da hansı zəif tərəfi var ki, bundan istifadə edilmək olar. Özünə çox zərbə qəbul eləmədən. Baxıq, təbii ki, güləşdə üstün tərəfdir Zutova və swingə cəhd etdi, amma tutmadı. Rəqibin gözünü qorxdu sanki artıq gözəl. Hı-hı. Zutova və həqiqət ildırımda indi bir qədər ehtiyatlı olmalıdır. Amma bu MMA idi. Yəni baxaq görək, yenə deyirəm, sürprizlərlə dolu. Bəli, bəli, təbii ki, həqiqət ildırımlının, yəni qətiyyən hesabdan silməyən var. Hər an hər şey baş verə bilər. O, fikir verin. Va burada indi Cido ilə desə ipon, amma dalına baxaq görək zərbə necə olur. Zutovadan gözlənilən bir fənd idi bu. Bəli. Bax, bəli, artıq özünkünü zərbələrə başladı, üstün tərəfə çevrildi. Məncə dayandıracaqlar artıq. Bəli, bəli. Əllərlə başını bağlayıb düzəl, amma ki, zərbələr tam başa artıq dəymir, amma müdafiə olana bilmir. Bəs bəli. Bəs salam, bitdi. Bitdi və burnundan da qan açılıb həqiqət ildırımlının, amma gözəl Zutova prinsip etibarilə gözlənilən oldu. Bəli, gözlənilən yerdim. Oldu. Hələ belə deyək, potensialının və yaxud arsenalının heç də hamısından istifadə etmədi. Gözəl Zutova qalib gəlir vaxtından əvvəl. Üzülməsin həqiqət ildırımlı. Bəli. Burada bu onun üçün bir təcrübə oldu. İlk döyüşü idi. Hər şey isə bax buradan başladı. Bəli. Və ondan sonra da gerisi isə sadəcə təfərrüat. Ardıcıl zərbələr. Yəni o təcrübəsindən haradasa istifadə edəcəyi gözlənilirdi, amma görünən odur ki, həqiqət ildırımlının buna daha tez şans verməsi, buna daha tez imkan yaratması niyə də yox dedi Gözəl Zutova. Şans düşmüşkən istifadə etdi və bundan sonrası isə asan gəldi, çünki Zutova bilir ki, hansı zərbələrdən sonra əl açılacaq, müdafiə açılacaq, buna nail oldu və qalib gəldi. Və indi reqlamentinin olaraq qalib idmançının əli havaya qalxmalıdır. Xanımların gərgin döyüşündə birinci raundun 1 dəqiqə 39-cu saniyəsində 1 dəqiqə 39 saniyə. Texniki nokautla göy künc idmançısı Gözəl Zutova qalib gəldi.